Mən öz dövrüşümün ikinci hissəsini başlayıram və e, bu birinci hissədə dediyimə əlavə, daha doğrusu əlavə yox, həmin birinci hissənin ikinci hissəsini sizə e, video şəklində təqdim etmək istəyirəm. Birinci hissədə mən o səviyyədə e, or orada qaldım ki, ruslar özünü Bizans imperiyasının xələfləri, yəni digeyləri e, e, hesab etdiklərinə görə, çünki rusların dini Bizans imperiyasının dini olan xristianlar rus çəndi ortodoks xristianlığ istəyir, e, deməli, e, avropa dilində onlara ortodoks xristianlar deyirlər. Ruslarda isə Ortodoks Xristianlığı həmin Bizansdan gəlmiş və pravoslav dini deyilan Xristian dininə aiddir və Rusiyanın emblemi və bayrağının üstündə olan ikibaşlı qartal hakimiyyət nişanası isə Ruslar tərəfindən deməli Bizans imperatorluğuna aid olan həmin e, deməli bayrağı və emblemini ruslar götürüblər. Ona görə də e, onlar özlərini Bizans imperiyasının həm dini cəhətdən, həm hakimiyyət cəhətdən e, xələfləri, yəni yiyələri, yəni e, indiki yiyələri hesab edirlər. Və ona görə də həmişə Türkiyə e, Bizans imperiyasına ələ keçirtmiş et Türklər Türklərlə həmişə müharibə vəziyyətində olubdular. Həmişə onların paxırlığını çəkiblər. Çünki bu Bizans imperiyası həddindən artıq dərəcədə bayaq şərqi və orta imperiyası demə var, amma əslində çox vaxt Makedonların əlində olub. Makedon kralları başçuluq verdi. Roma'dan sonra Şərqi Roma İmperiyasında, yəni Konstantin'dən sonra. Və bura da mən qalmışdım. Və ona görə də deyirəm ki, nəyə görə ruslar həmişə can atmışdılar ki, Türkiyəni tutsunlar və türk Türkiyəni deməli Rus İmperiyasına qatsınlar. Lakin gördüyümüz kimi türk kök harbçilər içində Mustafa Kemal Atatürk kimi ıı, çox güclü strateji baxşa və siyasətə malik olan insan ıı, deməli ıı, bir, hər bir eyni zamanda siyasi rəhbər kimi ortaya çıxmış sultanatı məhv etmiş Çox düzgün olaraq sultanlığın axırodur ki, bir axmaq e, deməli nəsldən bir axmağın əlinə düşüb və beləliklə imperiya dağılır. Ona görə seçki yolu ilə keçmək, lakin burada millətçi seçki yolu olmalıdır. Hər ölkənin 95%i e, Türkiyədə Türklərdən ibarətdisə, hakimiyyət mütləq Türklərdə olmalıdır. Çünki bu milləzliqlərin hakimiyyətini milləzliqlərə şey oynadı, təqqzatdı. Ölkənin çoxluğunu təşkil edən də hakimiyyətli olur həmişə. Bu həmişə belə olur. Və göründüyü kimi İran Türk hakimiyyətinin Rus və İngiləstlər tərəfindən məhv edilməyi və Türkiyəni mühasirəyə salmaq planını həyata keçirdilər. Lakin Türkiyədə Mustafa Kemal Atatürkün strateji bir hərbiçi generalın hakimiyyətə gəlməyi Türkiyənin vəziyyətini möhkəmlətdi və Türkiyə yaşamaqda davam etdi. Sonra Rus inqilabı baş verdi. Bilirsiniz ki, Leninlən Ço Mustafa Kemal ata Türkiyə yaxınlaşdı. Bu strateji yaxınlaşma idi və beləliklə ə, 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 Rus imperiyasına xilas elədi Mustafa Kemal ata Türk Türkiyəni. Ə, lakin dostlar həmçə paxıllıq eləyib Türkiyə Türkiyə çox strateji yerdədir. Çox var dövlət. Də olan bir yerdədir. Görkütgənə günə salıblarsa Türkiyənin cəməatı da əslində çoxsu kasıbdı. Və onlar başa düşmürlər ki, bu kasıplığı onların başına gətirən əslində Rusiyaylan Qərb ölkələridir. Və e, Rusiyanın siyasəti e, ən İranın bir hissəsini. İndi biz onu Azərbaycan, Gürcüstan və Ermənistan aiddidir. Qafqazın cəmi hissəsini deməli, ruslar hələ köçübdilər İranın İranı böldülər və eyni zamanda İran Türk şahlığını da inglislər ləğv elədilər. Yaxıncı Qacarı aparıb fransızlıqla 3 il sonra öldürdülər. Bildiyiniz kimi yalandan söz vermişdilər ki, sən şah kimi yaşayarsan islər. Allahdılar da. Türklərin deməli çox zəif vaxtına düşübdü. Həm İran Türklərinin, həm də türk ətlərinin çox zəif vaxtına düşübdü həmin 1-ci dünya müharibəsi vaxtı və vəziyyət bu yerə gəlib çıxıb. Deməli, Rusiyanın ələ keçirdiyi İranın bir hissəsi əsasən müştəri camaatıdır, türk və eyni zamanda Türkiyənin diplomatiyasının əlinə düşübdü. İran tamamilə məhv olmuş bir vəziyyətdə, türk hakiməti məhv olmuş bir vəziyyətdə olub və e, Şuguto oğruyu əvvəz ora bir şah qoydular. Diaçı e, fars, fars şahı o dözmədi, sonra dini rəhbərləri gətirdilər. İran çox zəif bir vəziyyətdədir uşağ. İran türklərin əlinə keçmə e, keçməyə üçün ən əlverişli şəraiti yaradan bu dəqiqə. Amma bu vəziyyətin əsas ə, deməli baş verməsi üçün mütləq Türkiyənin Azərbaycan eləcə də digər türk ölkələri ilə ə, sıx əlaqəyə girməyi, Pakistan da daxil olmaqla və İran'da türk hakimiyyətinin bərpa edilməyidir. Bax bu sadə əsas məsələ budur. Fikir verirsinizsə Antı Türk millətləzliqlərdən ibarət olan və ruslar tərəfindən hakimiyyətdə saxlanılan Rəcəp Tayyib Ərdoğan qulik tayfasını türk o boyda türkün içində türk tapılmadı. Bir də ə, Mustafa Kemal Atatürk kimi 95 faiz türkün içində türk tapılmaq gətir bu qulik qoydular. Bəzə fikirləyin siz ərsa əvvəllə o, o, o hakimiyyətə hələ prezident olmamışdən əvvəl baş nazir olmamışdən əvvəl İstanbulun məri olub. İstanbulun məri e, bələdiyyəsinin sədri olub. Fikir verisiz İstanbul da elə yerdi ki, rus spiyanajı, eyni zamanda qərb e, casusluğu, rus casusluğu orada birləşir və onlar millazlıqları hakimiyyətə gətirmək üçün çalışıblar və e, Recep Tayyip Erdogan, Huluk olan Recep Tayyip Erdoganı əvvəl İstanbul'a başçı qoydular, sonra isə Türkiyə baş nazir kimi. Bax, fikir verisiz, siyasət ə, Türklərə qarşı nə təhlidir? Türklər ağamdılar, bəli ağamdılar. Lakin Türkiyə, in, Türkiyənin strateji yeri və eyni zamanda inkişaf səviyyəsi çox deyə aşağı deyil. Bə evə ona görə də mən təkrar-təkrar türk Türkiyə Türklərinə müraciət edirəm. Abola 95% türk sürür. Sizin içinizdə nəyə görə huluq davam eləməlidir prezident olmaq? Əvvəl baş nazir, sonra yalançı demokratik görüb prezident və s. Bu huluqdan alçaq imişdirlər. Nə Rusiya, nə də Çin, qərb ölkələri. Fikir verirsiniz? Türkiyə Türklərinə ən böyük təhqirün biri budur. Türkiyə Türkləri mütləq başa düşməlidirlər ki, bu qar e, əjanı e, Rusiyanın qərbini əjan olan e, bu hüliqi, yəni zəcəb təyib olduğanı rədd edəməzdilər hakimiyyətdən. Bir türk seçin. Strateji, general və e, hərbiçi olan bir türk seçin. Axırçı ağıllı olmalıdır və e, özə e, hərbi cəhətdən türklərin qanununda hərbiçilik var və hərbiçi olmalıdır. Belə olsa, deməli Türkiyənin müasirləsi sona çatır. Rusların əlindən çıxar. Ruslar Fəsat Rəcəb Ərdoğanı hakimiyyətdə saxlayırlar. Özünüz bilirsinizsə qiyam qoymadılar. Rus qoymayanlar ruslar oldular. Ki Rəcəb Tayyib Ərdoğanı devir, devirmək istəyirlər. Kürşəni 20 il də hakimiyyətdə qəddolub getmək istəmir. Hələ ondan də İstanbulun bələdiyyəsinin sədri olub. Bu adam sözsüz acjandır. Özdə ajanlıq indi rusların əlindədir. Bu rusların daha çox əlində olan adamdır. Ona görə yalançı Türk ölkələri birliyi bu Erdoğan'ın batçılığı ilə yaradılıb. Ruslar ona imkan verdilər. Rəcəp Dayqoğlu bilir ki, son anda Rəcəp Dayqoğlu Erdoğan satqınlıq edəcək və Türkləri satacaqdır. Necə ki indi də satırə. Bunu Türklərə mən təkrar-təkrar deyirəm. Qəti yan 23-cü sərtiklərində radd etməlidilər bu pulik e, Rus ağanı, anti Türk, kök düşməni olan Rəcəb Tayip Ərdoğanı. Və Rəcəb Tayip Ərdoğanın Türk düşməni olduğu və Rusların əlində olduğundan e, deməli ortada qalan və Türklər tərəfindən görəkçi respublika şəklində gətirilən e, bu Azərbaycan da əslində Türk Türklər hakimiyyətdə indi. E, Məngən deyirəm e, Heydər Əliyev e, ruslar tərəfindən seçilmiş adamdır və mərkəzi o nədir? Palet büroya aparılmış adamdır. Eyni zamanda e, Heydər Əliyevin atası Əlizad indi nə deyirsiz deyir indi Şamyan oğludur, biri deyir, deyir Filantəs Ermənin oğludur. Amma bunun axırı oldu ki bu adam atası O da Əlirzadı Kürtdür özü də. Bu deməli Kürt ölkəsi yaradıqları Heydər Əliyev irəli çəkməyi ilə. Sonra onun oğlu sözsüz qod ondan əmələ gəlir. O da Kürtdür. E, Dağın ona oxşanı gördüyünüz kimi. Qatiən e, İlham Əliyev Heydər Əliyev qatiən oxşanı. E, İlham Əliyev çox tozqun adamdır. Psixi cəhətdən zəyifdir e, və narkomandır. O onun narkoman olmalarını ruslar biraz da qızışdırıb var. Elə 50 günə boyuqlar onunca tamamilə rusun əlində olan bir nark komandını mən yenə də Azərbaycana deyirəm. Əgər kiminsə ailəsində oğlunun biri nark komandçısı, o onun oğlunu ə, öz ailəsini, ailə başçısı hesab eləyə bilər, əksinə istəyirlər ki, nark komandancının, narkomanın axrına da evin satılacaq, pulun satılacaq, arvadın satılacaq qızların satacaq, anasının satacaq, artaasının satacaq. Axır ki hər şeyin e, deməli bu narkoman narkotika verəcəkdir. Bunu hamı bilir. Bu tibbdə də təsdiq olunur ki narkomandan narkotik qald eləmək üçün hər şey satılır. Deməli bu ən əlverişli adamdır ruslara ki belə bir narkomanı gətirsinlər. Heydər Əliyevdə yenə biraz ağıl var idi, türd olsa da. Lakin bunda vapsı şey, ağıl yoxdur. Bunun arqaman arvadbaz, qumarbaz bir adam. Bunu o vəzifə sahiblər. Hətta ərnə narbada ayrılıb bir-birindən. Əri türkçə dey, öz kəfində o barbadı, öz kəfində o amma dəhşət ondan ibarətdir ki, ermənilər də bundan istifadə ediblər. Ermənilər qarp ilə Rusiyanın çox sıx əlaqəli adamları da axı bilirsiniz də. <coughs> Boğurban Vardanyançı onca ki Ruslarda ə, Rusiyada pul milyard qazanır eyni zamanda Ümümmü Dünya Erməni Təşkilatının içində olan varlıqlar da hamısı da onlar biliblər ki İlham Əliyev hakimiyyətə gəlib Heydər Əliyev sonra isə onunla çox da düz gəlmədiyinə görə Rusiyaya çünki Heydər Əliyevdə bir az ağırlıq heç olmuş o. Bu, bu adam bu adam isə Narqamonda, Arvadpasda bunuca o günə səhvlədılar səbir elə ki o, o vəziyyətdə ə, İlham Əliyev dostlar hakimiyyətə gətirdilər. Eyni zamanda onun zoran olsa da, xoş olsa da, lakin həvəc bazar alvəci xəssiyyətini düşünür. Pozulmuş arvadı Mehriban Paşayevanı da əli alaraq bir-birinə ötür ötürə ötürə alaqədə olan, cinsalaqədə olanlar, bu ailəni tamamilə biabura eləmiş, tamamilə özəllərində saxlamaş. Bilirsiniz, belə bir qırıaz nailəylənin hakimiyyətə gəlməyinə millət icazə verməməlidir. Çünki bu adam bu adam kürd olmaq bir cəhənnəm, amma tozğun olmaq, arbaqbaz olmaq, kumarbaz olmaq, narkoman olmaq, prostitut olmaq başlaya bilən, hakimiyyətə gətirə bilən adam dil bu. Millət onaca imkan verməməlidir. Amma çox təəssüf olsun ki, Naftçivan Ermənistan mafiyasının hamısı mafioz olduqlarını görə yaltaq kimi Heydər Əliyevi gətirdilər, lakin sonra da Putin Heydər Əliyevi öldürdürdürəli. Bunun arxasında oğlunu və eyni zamanda Pozğun arvadını hakimətə gətirdilər. Busa bu adamlar ikisi də hakimətdə fikirləşsəm bir-birinə nifrət eləyirlər özləri ha. Bu adamlar görünür o hər hər cəhətdən görürlər. İlam Əliyev Mərhəban Paşa ilə nifrət edir, Mərhəban Paşa və İlam Əliyev də nifrət edir. Hətta görsən e, birçə də nə ümumi xasiyyətləri var. Pul qazanmaq hakimiyyətə olmaq. Bu iki xasiyyət birdir. Onlar gör bir-birinə nifrət etsələr də bir-birinə hakimiyyətdə saxlamağa çalışdılar. Və ə, İlhamdan fərqli olaraq Məreban paşa hökəmdarlığı hakimiyyətini, ikitəcə hakimiyyət hərəkətini eyni zamanda bütün Azərbaycanı ə, deməli milyardlarını hələ keçirir, çalışır öz ətrafına yığır, lakin kadınlarda bir iş, Şatə şmürün cəhd var ki, onlar gələcəyi gölgəlirlər. Onlar 100% bilməlilər ki, Azərbaycandan oğurlanan və milyardlara, yüz milyardlara çevrilmiş pullar onların və onların adamlarının hamısını tutulmasına və güləlməyinə səbəb olacaq və o pullar Azərbaycana gətiriləcək. Cəzi təcili var bu. Türklər onu bağışlayan deyil. Lakin mən burada bəzi şeylər deyirəm ki, Azərbaycanda çox təəssüf ki, pozğunluq, yaltaqlıq, pula əyilmə hüququ həddindən artıq dərəcədə güclənib və Azərbaycanın ziyalıları xalqa aldatmağa baş tuturlar pulun hesabına ki, qəzvlər çəksinlər, xalqa aldatsınlar bu narkomanı, yəni deyirəm Arbatbazı, bu pocbunu, bu millətin düşməni olan e, e, İlham Əliyevlə Mehriban Paşayevə tərəf çıxsınlar. Vaxt gələcək, həmin adamlar da tutulacaq və güllələnəcək. Mən onun tərəfdariyam, çünki ziyala əgər Allahdırsa bilə bilər. Başına şaq salıb öz kasıbçılığını eləsin. Göy əgər eləmirsə Həmin adam da deyim, onların tərəfdarı kimi öz millətinə düşmənçilik elədiyinə görə miqdat güllələmlərində onlarla bir yerdə. Mən məsələn adətçə bir şeyə qulağazdım verilşə Paşa Həsənini güya etiraz edirici. Bu narkoman İlham Əliyevə, bu prostitut Mərhvan Paşa Əvəyə tələf çıxmaq lazımdır. Həsan vurğuluyor İlham Əliyevi. Çəpətdir ki, ki İran Azərbaycanında 40 milyon Azərbaycan türkü türkü var, düzdür, var. Nə olsun ki? Onların ümumi adı İran türkləri, da İranın hakim türkləridir. Azərbaycan türkləri deyil təkcə. Və onlar öz dillərində danışa bilmirlər, məktəbə gedə bilmirlər. Ay Ay narkamın bağası narkam. İlham Əliyevə deyirəm. Ay narkama başı yoxdur bu adamın. Özü rus məktəb açır Azərbaycanda. Rus universitetləri açır. Sən hər heyilə millətparçasın. Birinci bütün universitetləri hamısını Azərbaycan dilində elə. Bütün məktəbləri Azərbaycan rusları görəndə Putini qoqqo qoqqa iç kimi tulaçım on qabağını deyirsən. Ha mən rus məktəblərinin sayını artırmışam, universitetlərdən sayını artırmışam. Sən imkan versələr bütün Azərbaycan türklərinin hamısının milli dilini də tamamlag vəliyərsən ki hakimiyyətdə qalasan. Bunu eləyirsən, faktiki göstərirsən. Bunu yalandan durub indi ə, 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 İran, İranın cənubı Azərbaycan türklərini aldatmaq ki ya ki bu sən milli hökumətsən, sən milli hökumət deyirsən, sən rus tolassan. Və rus halaldsın, hakimiyyətdən ötürürsən. Rusda nə deyirsən, onu deyirsən. Azərbaycan ruslaşdırılmışsınız. Ata Heydər Əliyevdən tutmuş indiyə kimi ruslaşdırma prosesi güclənir. Azərbaycan birinci növbədə dili rus dilidir. Bax onu hesablayın. İndi həmin yalançı adam, həmin anti-millət adam, həmin millət düşməni olan İlham Əliyev və Mehriban Paşa evə çürlü lakin 40 milyon azər cən azərbaycan türklərinin öz dilində danışmasına imkan verir. Gəsən imkan verirsə azad ölkəsəm bütün hər yerdə Azərbaycan dil Azərbaycan türk dili olduğu bütün Azərbaycanda türk dili əsas dil oldu. O Elə, eləməyin əvəzinə əsas dil Azərbaycanda rus dilidir. Eyni zamanda birinci də sənin öz ailən rishtədənjer bir-birinə indi bu, bu gəlib belə yalandan Allahdan da bu cəhənnəm bu narkoman da bu ağlı yoxdur bu belə sözlər deyir heç kəs də ona üstə inamır pul xərçidir onun bilirəm cənubi azərbaycan türklərinə pul xərçəyib müxtəlif amerikada avropada iranda olan çıq bu onun bir millətçad hakimiyyət adı ilə sərbəst respublika adı ilə buna tərəf duruş. Və dururlardı alçaq insanlar var. Dururlar ona tərəf. Amma Azərbaycan öz içində də o adına da Paşa Həsəmdir. Paşa Həsəmli kimisi çıxıb deyir ki, ay yoğ e, biz millətçi olmalıyıq. Özü demirək e, türk. Azərbaycan Azərbaycanlıların tərəfində durmalı. Gəy bizim hakimiyyət başçısında olan Narkoman Əliyev deyirsə Bunlar öz dilində, gərək biz onun pavdeşkəliyib, danışa bilmirlər. Məktəbləri yoxdur və s. Bir dəyən yoxdur, kobola ilhama imkan verə psat hər şey rus dilindədir. Çünki özün öz ailəsində rusca danışır. Özü öz ailəsində öz dilindən danışmır. Əslinə baxsam, baxarsan ki, heç Azərbaycan türk deyil. Bu kürtdür. <coughs> yalançı, yalançı olmayan və s. axırçı həqiqət tarix həqiqətdir. Babası Alirza Çurdov. Va Paşa Həsənliyə deməli lazımdır ki, ay bala niyə yal o taxtlanıb xalqaldadısan? Bu xalqa divan tutur, xaldın bütün var dövlətin əlindən alır. Sən buna tərəf durma, sən qüllələməzsən Paşa Həsən Həsəndim. Mən sənə bu sözü deyirəm. Sənin kimi adamlar, ziyaallar hamısı qüllələnməlidir. Ki xalqa aldadısın. Xalqı nifrət eləyən, xalqa nifrət eləyən Rus tulalarını hakimiyyətdə qalmağını səbəb olurdu. Bunun bir səbəbi də sizsiz. Burda yalançı millətçilik eləməyə heç kəs girmir o cür. Bildin? Alçağın bir alçaq. E, sonra bu cənubi Azərbaycanlıları da Allah qutmasınlar, cənubi Azərbaycan Türklərini. Mən üzümü onlara də tərəf tuturam. Abala siz İran Türklərisiniz, hakimiyyətə gəlməlisiniz. Siz hakim İran Türklərisiniz. Min illə belə olub. İtən İranı götürməlisiniz siz. İranda ən çox ə, ta, ə, tayfa türk tayfalardı. Müxtəlif təkcə Azərbaycan türkləri ilə eyni zamanda müxtəlif tayfalardı. Bunu bunu başa düşün. İran türklər tərəfindən götürülməli idi, lakin bu Azərbaycandan çox asılıdır Türkiyədən. Türkiyədə kim hakimiyyətə gələcək? Türk hakimiyyəti gələcək yoxsa yox? Bu ondan asılıdır. Əlbəttə e, İlham Əliyev millət düşməndir. Mehriban Paşayev də millət düşməndir. Milləti soyurlar. Ir. Soymaqdan, milləti aşağı salmaqdan başqa bunlar milləti inkişaf etdirirlər. Yox. Bütün pulları özlərinə götürürlər. O bizim ə, Avropada bə bloqerlərin bəzilərinin dediyi kimi, bəziləri yox, elə hamısı belə. Deyək ki, bunun atasını söy, anasını söy, arvadını söy, özün söy, üzünə tüpür, deyək ki, pulunu ver. Pulunu verdin Etcə vəcina deyil sə ona hansı o çünki binamus adamdır. Binamus adamdan nə gözləyəsən, nə hansı kişilik gözləsəsən, hansı millətçilik gözləyə bilərsən. Gözləyə bilməzsən. O bir və bu hakimiyyət mütləq tutulub qürrlənməlidir. Bunu bilib ge bu gecə tezə amma buna mane olan adam Putindir. Bizim millətin, türk bütün türk millətinin düşmanı Putindir. Birdəki türk türk cəhanninindiki başçısı Recep Tayyip Erdoğandır. Həqiqət Türkdöyü. Birinci Türklər mübarizəyə başlayırsa, gərək 2023-cü ildə bu burluğu türk düşməni olan Recep Tayyip Erdoğan'u seçməsindən. Bu totundan elə-elə əl verib Azərbaycanı yiyib dağıdır. Azərbaycan